Gürgül rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 30 iyun saat 9 radələrindən başlayaraq Respublikanın qərb və şimal qərb rayonlarında topa yağış buludları formalaşmağa başlamışdır. Qeyd olunan ərazilərdə şimşəklə müşahidə olunan yağıntılar müşahidə olunur. Ağstafa, Qax rayonlarının bəzi ərazilərinə xırda dolu düşməsi qeydə alınmışdır. Radar məlumatlarına əsasən qərb ərazilərində mülayim şimal küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən yaxın 2 saat ərzində Gəncə, Qazax və Şəki-Zaqatala bölgələrində müşahidə olunan bulud sisteminin şərq istiqamətində hərəkət edəcəyi, bəzi ərazilərə dolu düşəcəyi, şimşək çaxacağı ehtimal olunur.